Rusiyada 19 yaşlı Azərbaycanlı vəkil Abdullayevi qətlə yetirən yol polisi müfəttişi Aleksandr Gusiyevin azadlığa buraxılması ilə əlaqədar Rusiya Federasiyasının prezidenti Vladimir Putinə ünvanlanan müraciəti Azərbaycan ictimaiyyətinin 52 üzvü imzalayıb. Onların arasında millət vəkilləri, media quruluşlarının və qeyri-hökumət təşkilatlarının rəhbərləri, o cümlədən müstəqil jurnalistlər də var. Rusiyada ksenofobiyanın, dözümsüzlük mühitinin formalaşdırılmasına istiqamətlənən addımlar da atılır. Buna misal üçün Rusiya Federasiyasının İctimai Palatasının üzvü Yedinaya Rusiya Partiyasından Dövlət Dumasına deputatlığa namizəd Mariya Butina çox böyük canpaşanlıq eləyir və hətta həmən polis müfəttişini nəinki sərbəst bıraxmaq, onu mükafatlandırmaq iddiasından da çıxış edir. Əlbəttə ki, bu qəbul edilməzdir və bu Rusiyada yaşayan digər xalqların, digər dinlərin, digər insanların hər birinə qarşı törədilən bir, belə deyək, dözümsüzlük mühitidir ki, bunu da Mariya Butina burada formalaşdırmışdır. Biz Rusiya prezidentinə müraciət ünvanlamaqla haqqın ədalətin bərpasının təmin olunmasını xahiş etmişik və düşünürük ki, burada bir incə məqam da ondan ibarətdir ki, Azərbaycan-Rusiya hər zaman mehriban qonşuluq, dost münasibətində olublar və bir çox sahələrdə siyasi, iqtisadi, ticari, mədəni və digər sahələrdə çox yaxın bağlılıqları var, strateji əməkdaşlıqlarımız var və Azərbaycan-Rusiya münasibətlərinə də müəyyən mənada, müəyyən qüvvələr də belə hallarla kölgə salmağa çalışırlar. Amma bütün bunların qarşısını almaq üçün əlbəttə ki, düşünürük ki, bu müraciətimizdən sonra haqq ədalət öz yerini tutacaq və Rusiya hüquq mühafizə orqanları tərəfindən sərbəst buraxılmış yol polis müfəttişi vəkil Abdullayevi qətlə yetirmiş Aleksandr Gusiyev haqqında hüquqi tədbirlər görüləcək, ona cinayət işi açılacaqdır və cinayət məsuliyyəti də daşıyacaqdır. Ən çox hiddət doğuran fakt ondan ibarətdir ki, bu cinayət hadisəsi baş verəndən sonra Rusiyada polisin həbs olunması və sonra onun haqqında həbs qəti imkan tədbirinin götürülməsi, ev dustağına buraxılması fonunda Rusiyanın bəzi siyasətçiləri tərəfindən, bəzi ictimai fəalları tərəfindən bu ölüm faktına bir növ haqq qazandırılması olmuşdur. Əlbəttə ki, biz bunu faciə kimi qəbul edə bilərik, cinayət faktı kimi qəbul edə bilərik, amma ümumilikdə cəmiyyətdə buna haqq qazandırılması əlbəttə ki, yol verilməzdir. Buna görə də bugün Azərbaycan ictimai nümayəndələrinin bir qrupu Rusiya Federasiyasının prezidenti Vladimir Putinə müraciət edərək məsələnin obyektiv tədqiq olunmasını, eyni zamanda istintaqın sona qədər aparılmasının vacibliyini qeyd ediblər. Eyni zamanda müraciətdə Rusiya daxilində bu cür ksenofobiya, qeyri-tolerant mövqenin sərgilənməsinin də yol verilməz olduğu xüsusi olaraq qeyd olunur. Əlbəttə, müxtəlif millətlərin, xalqların yaşadığı Rusiya ərazisində Azərbaycanlı gəncin öldürülməsi ilə bağlı, yəni bizim gözləntimiz əslində ən azı faciəyə acımaq və onu qınamaq idi. Amma biz son nəticədə hətta Dövlət Dumasının nümayəndəsi tərəfindən də bu məsələdə çox qeyri-obyektiv, eyni zamanda belə demək mümkünsə, ksenofob meyillərin aydın təzahür etdiyi bəyanatların səsləndirilməsini də eşitmişik. Ona görə də söyləmək istəyirik ki, bu Azərbaycan ictimaiyyətini dərindən təəssüfləndirir, bu bizdə hiddət yaradıbdır. Bu cür halların yol verilməz olduğunu biz qətiyyətlə bildiririk, pisləyirik və məsələnin ümumilikdə obyektiv tədqiq olunmasını, istintaq prosesində həqiqətin üzə çıxarılmasını və əsl təqsirkarın da günahlandırılmasının vacibliyini bir daha bildiririk. Xatırladaq ki, hadisə mayın 28-də Rusiyanın Novosibirsk vilayətində baş verib. Rusiya Federasiyası Daxili İşlər Nazirliyinin versiyasına görə yol patrul xidməti əməkdaşları içərisində zərər çəkmişin olduğu avtomobili sürəti aşdığına görə təqib edəndən sonra dayandırıblar.
Asayiş keşikçiləri hüquq pozanları qovub onlara çatanda həmin maşındakı gənclər çıxıb qaçmağa başlayıblar. Lakin asayiş keşikçiləri qaçanlardan birini tuta bilib. Bundan sonra əlbəyaxa döyüş başlayıb. Vəkil Abdullayev həmin gənclərin köməyinə gələndə polis işçisi Aleksandr Gusiyev onun başına atəş açıb. Hadisənin səbəbkarı 38 yaşlı polisə qarşı rəsmi səlahiyyətlərini aşma və laqeydliklə ağır bədən xəsarəti yetirmə maddələri ilə cinayət işi başlanıb. Lakin Rusiya İstintaq Komitəsinin rəhbəri Aleksandr Bastırıkinin tapşırığına əsasən Novosibirsk vilayəti yol hərəkəti təhlükəsizliyi baş müfəttişliyinin böyük müfəttişi Aleksandr Gusiyev həbsdən azad edilib.